Avropa Parlamenti bu dəfə çox sərt üslub istifadə edib, çox sərt dildən istifadə edib. Daha doğrusu biz son bir neçə ildə Avropa Parlamentinin Azərbaycanla bağlı, Azərbaycan hakimiyyəti ilə bağlı dilinin hər dəfə daha da sərtləşdiyinə şahid oluruq. Azərbaycanda repressiyalar artdıqca, siyasi məhbusların sayı artdıqca Avropa Parlamentinin Azərbaycanla bağlı mövqeyi də sərtləşir. Bu dəfə yəqin ki, ən sərt qətnamə qəbul olundu və bəri başdan deyim ki, həqiqətən də Azərbaycan hakimiyyəti, Azərbaycandakı vəzifəli şəxslər sanksiyaların bir addımlığına gəlib çatıblar. Onların tətbiq olunması zaman məsələsidir. Əgər Azərbaycan hakimiyyəti geriyə addım atmasa, artıq o sanksiyalar labid olacaq. İndi isə daha ətraflı bizim hörmətli izləyicilərin nəzərinə çatdıraq ki, nə baş verib. Azərbaycanla bağlı çox əhatəli bir qətnamə qəbul edilib. Əvvəlcə onu vurğulayaq ki, qətnamə böyük səs çoxluğu ilə qəbul edilib. Baxın, burada İlham Əliyev tez-tez danışırdı ki, biz 12-13 Avropa ölkəsi ilə strateji tərəfdaşlıq sazişi imzalamışıq. Avropa bizim enerjimizdən asılıdır, bizdən vaz keçə bilməzlər. Onlar bizim enerjimizə möhtacdır, biz onlara möhtac deyilik və s. İndi nə baş verdi? Azərbaycan hakimiyyətinin əleyhinə olan bu qətnamə 453 səslə qəbul edildi. Etiraz edən cəmi 31 nəfər oldu. Yəni, qətnamənin lehinə səs verənlər əleyhinə səs verənlərdən düz 15 dəfə artıq oldu. Deməli, Avropa Birliyində, Avropa elitasında Azərbaycan hakimiyyəti ilə bağlı ümumi konsensusa yaxın bir mövqe yaranıb. Yəni, burada bizi aldatmağa çalışırlar ki, güya Avropanın yarısı ilə Azərbaycan hakimiyyəti möhkəm dostdur, onlarla alış-veriş eləyir və s. Amma gördünüz ki, qətnamə qəbul ediləndə yeşdilliyə yaxın bir mövqe var. Birinci bunu vurgulamaq istəyirəm. Qətnamədə nələr var? İlk növbədə Azərbaycan hakimiyyətindən sayı 300 nəfəri keçmiş siyasi məhbusların dərhal azad edilməsi tələbi var. Azərbaycan hakimiyyətindən tələb olunur ki, vətəndaş cəmiyyəti fəallarına qarşı, jurnalistlərə qarşı, müxalif fəallara qarşı, müxalifət liderlərinə qarşı təzyiqlər dayandırılsın. Kim həbs olunubsa, onlar azadlığa buraxılsın. Bundan sonra həbslər dayandırılsın. Bu bir mənalı şəkildə qətnamədə tələb olunur. Qətnamədə çox aydın şəkildə deyilir ki, Azərbaycandakı indiki vəziyyət COP29-a ev sahibliyi edən bir ölkəyə yaraşmır. Yəni, belə bir ölkədə olmalı deyil COP29 və yaxud da sən COP29 kimi BMT tədbirinə ev sahibliyi edirsənsə, o zaman özünə çəki düzən verəcəksən və bu şəkildə qeyri-demokratik gündəmlə dünyanın diqqətinə gəlməyəcəksən. Qətnamədə media azadlığı tələb olunur. Qətnamədə birləşmək, ifadə azadlığı, sərbəst toplaşmaq azadlığı tələb olunur. Qətnamədə bir sıra başqa məsələlərə də toxunulur. Məsələn, Azərbaycandan qaz asıldığına son qoyulması Avropa Komissiyasından tələb olunur. Burada bir balaca izah edeyim ki, Avropa Komissiyası təqribən Avropa İttifaqının hökuməti deməkdir. Deməli, bunlar parlamentdir, amma gündəlik icraatı həyata keçirilir Avropa Komissiyası, yəni Avropa hökuməti. Parlament hökumətdən tələb edir ki, necə olur ki, siz Rusiyaya qarşı qaz embargosu qoyursunuz, amma Sokar həmin o, deməli, Rusiyanın qaz şirkəti ilə müqavilə imzalayır. Hər il 1 milyard kub metr qazı alır və sonra da onu bizə satır. İndi biz nə bilək ki, bizə satılan qaz Rusiya qazı deyil. Deməli, bu qədər dəqiqliyinə qədər qətnamədə öz ifadəsini tapır və ümumiyyətlə, Azərbaycandan qaz asıllığına son qoyulması tələb olunur. Avropa Komissiyasından qətiyyətlə tələb olunur ki, Azərbaycanda insan hüquqlarının pozulmasına görə şəxsən məsuliyyət daşıyan vəzifəli şəxslərə qarşı ünvanlı sanksiyalar artıq tətbiq olunsun. Qətnamədə Azərbaycan hakimiyyətinin təmsilçilərinin Avropa İttifaqı institutlarına qarşı, Avropada seçilmiş, xalq tərəfindən seçilmiş şəxslərə qarşı apardığı demək, təhqir kampaniyasına sərt etiraz var. Deməli, hər şeydən xəbərləri var. Burada deməli, Azərbaycan hakimiyyətinin
belə deyək, düşüncə etibarilə dünyadan xəbəri olmayan hissəsi elə bilir ki, indi Səs qəzetində, İki Sahil qəzetində, İstənilən Hökumət qəzetində bunların danışdığından yəqin ki, Avropanın xəbəri olmayacaq və İlham Əliyevə xoş gəlməkdən ötürü orada asıb kəsirlər bütün Avropa siyasətçilərini, Avropa institutlarını. Amma görün, qətnaməyə salınır ki, Azərbaycan siyasətçilərinin, İlham Əliyev hökumətinin üzvlərinin, parlamentin deputatlarının, diplomatlarının Avropa institutlarına qarşı və Avropanın seçilmiş, xalq tərəfindən seçilmiş şəxslərinə qarşı təhqir kampaniyası qətiyyətlə pislənilsin və həmin şəxslərin Avropa binalarına girişinə qadağa qoyulsun. Görün, hara gəlib çıxdı. Görün, hara gəlib çıxdıq biz. Güya Azərbaycan inkişaf nümunəsi göstərəcəkdi dünyaya. Güya COP29-da biz özümüzün inkişafımızı, müasirliyimizi dünyaya göstərəcəkdik. COP29-a günlər qalmış Avropa Parlamentində qətnamə qəbul olunur ki, Azərbaycanın vəzifəli şəxsləri, məmurları bizim binalara belə girə bilməz. Təsəvvür edirsiniz, bunun özü çox ciddi sanksiyadır. Deməli, qazla bağlı sanksiyanın anonsu gedir, binalara giriş qadağası qoyulur və insan hüquqlarının pozulmasına görə şəxsi sanksiyaların tətbiq edilməsi Avropa Komissiyasından tələb olunur. Bunların hamısı çox ciddi şəkildə irəli sürülür. Təəssüf ki, qətnamədə Ermənistanla bağlı da bir sıra tələblər irəli sürülüb ki, hansı ki, əgər Azərbaycanda əminəm ki, insan hüquqlarının vəziyyəti indiki həddə gəlib çatmasaydı, o müddialar qətnamədə olmayacaqdı. İlk növbədə sülh sazişinin Ermənistanla ləngiməsinə görə məsuliyyət Azərbaycan hakimiyyətinin üzərinə qoyulur. İlham Əliyevin nifrət çıxışlarına diqqət cəlb olunur və Azərbaycan hakimiyyətindən tələb olunur ki, COP29-a qədər nəhayət bu sülh sazişi imzalansın. Düzdür, qətnamədə çox aydın şəkildə vurğulanır ki, Avropa İttifaqı Azərbaycanın da Ermənistanın da ərazi bütövlüyündən yanadı. Sərhədlərin toxunulmazlığından yanadı. Amma hesab edirlər ki, məhz Azərbaycan rəhbərliyi İlham Əliyev və komandası Ermənistanı hədələyir və Avropa Parlamenti də onları hədələyib ki, əgər Azərbaycanın vəzifəli şəxsləri tərəfindən hansısa bir hərəkətlər edilsə Ermənistanın ərazi bütövlüyü ilə bağlı, onlara qarşı da dərhal sanksiyalar tətbiq olunacaq. Deməli, Azərbaycan hakimiyyəti insan hüquqlarını kütləvi şəkildə pozmaqla, müxalifətə, vətəndaş cəmiyyətinə, azad mətbuata divan tutmaqla Azərbaycanı nəinki bütün dünyada bədnam eləyib, üstəlik də bütün demək olar ki, dünya ictimaiyyətini çevirib Ermənistanın müttəfiqinə. Yəni, bu necə siyasətdir ki, sən hətta bu sülh sazişini ləngitmisənsə də, gələk bu, sən bunu elə eləyərdin ki, bunun heç olmasa sən ləngitdiyin bilinməz. Əgər bütün dünya sənin üzərinə gəlirsə ki, sən ləngitmisən, deməli sən istənilən halda haradasa ciddi səhvə yol vermisən də. Ya həqiqətən sən ləngitmisən, yaxud da diplomatik bacarığın olmuyor. Əsas odur ki, sən bugün bütün dünyada Azərbaycanı bədman vəziyyətə qoymuşsan. Deməli, bizim torpaqlarımızı 30 il işğalda saxlamış bir ölkə qalıb qıraqda, indi Azərbaycan rəhbərliyi daxili auditoriyanı məmnun eləməkdən ötürü, axı heç bir sosial-iqtisadi problem həll eləyə bilmir. Axı Ermənistanda verilən uşaq pulundan verə bilmir. Axı ölkənin əmək haqqını qaldıra bilmir. Ölkədə korrupsiyanın qarşısını almaq istəmir, nəinki ala bilmir. Ona görə də nə edirlər? Müharibə ritorikası. Müharibə ritorikası, Zəngəzur ritorikası. Qərbi Azərbaycana qayıdış və oranı almaq ritorikası. Qətnaməyə salıblar bunun hamısını. Və həmin o məsuliyyətsiz çıxışlara görə Azərbaycan indi bütün dünyada pislənilir. Aqressiv tərəf kimi təqdim olunur. Və bizim üçün təhlükəli tərəf məsələn odur ki, indiyə qədər Avropa Parlamenti bu qədər sərt olmasa da, amma Azərbaycan hakimiyyəti əleyhinə qətnamələr qəbul edirdi, amma Avropa Komissiyası susqunluq nümayiş etdirirdi. Yəni o hökumət Azərbaycan hakimiyyəti ilə o cümlədən enerji sahəsində əməkdaşlıq və s. davam edirdi. Amma indi nə baş verdi? Deməli, bu qətnamə qəbul edilən gün debatlara Avropa Komissiyasının nümayəndəsi də gəlib çıxış elədi. Demək, Avropa hökumətini, Avropa Komissiyasını komissarlardan biri, Məşğulluq və Sosial Hüquqlar üzrə komissar Nikolas Şmit təmsil elədi. Baxmayaraq ki, ilk başda onun vəzifəsi bu işə aid deyil, amma o Borrelli təmsil elədi. Açıq şəkildə də götürdü, onun adından bəyanat oxudu. Borrell kimdir? Avropa İttifaqının Xarici Siyasət və Təhlükəsizlik Xidmətinin rəhbəri, vitse-prezident səviyyəsində sayılır. Yəni, bütün xarici siyasətə
O məsuldu və onun adından bəyanat oxudu parlamentin qarşısında. O bəyanatı da parlamentarilər alqışla qiymətləndirdilər bir mənalı şəkildə. Deməli, Avropa Komissiyası ilə Avropa Parlamenti Azərbaycan hakimiyyətinə münasibətdə artıq konsensusa gəlib. Həmin bəyanatda da, həmin o Avropa Komissiyasının artıq adından oxunan bəyanatda da sadaladığım təqribən müddiaların hamısı var. Orada da 300 nəfərdən artıq siyasi məhbusun azad edilməsi tələb olunur. Ən populyarları, tutaq ki, Tofiq Yaqubludan başlayaraq, Akif Qurbanov, Bəxtiyar Hacıyev, Qubad İbadoğlu, Ülvi Həsənli, Sevinc Vaqif qızı, demək olar ki, əksər ictimai xadimlər, vətəndaş cəmiyyəti fəalları, jurnalistlər ad-bad sadalanmaqla tələb olunur ki, bu 300 nəfərdən artıq siyasi məhbus dərhal azad edilməlidir. Bu tələb olunur. Eləcə də biraz əvvəl vurguladığım bütün demokratik nailiyyətlərin Azərbaycana gəlməsi tələb olunur və xüsusilə də axırda komissar Avropa Komissiyasının adından nələri vurguluyor. Bəyanatın sonu təqribən bu fikirlərlə qutarır ki, bir, insanlar danışdıqları sözə görə, əgər onlardan qisas alınırsa, bu beynəlxalq hüququn çox sərt şəkildə pozulması deməkdir. İki, Azərbaycan hakimiyyəti məsuliyyətini başa düşməlidir. Əgər o COP29-a ev sahibliyi edirsə, COP29-a qədər ölkəsinin daxilində insan hüquqlarını təmin eləməlidir və qonşusu ilə də sülh sazişinə gəlməlidir. Avropa Komissiyası tələb edir. Və ən sonda deyir ki, Avropa Komissiyası bundan sonra da Azərbaycandan tələb eləyəcək ki, siyasi məhbuslar mütləq azadlığa çıxmalıdır qeyd şərtsiz, həbslər dayandırılmalıdır, işgəncələr dayandırılmalıdır və araşdırılmalıdır bütün bunların, bu halların hamısı və media azadlığı, ifadə azadlığı, sərbəst toplaşma azadlığı Azərbaycanda təmin olunmalıdır. Və parlamentin qarşısında vəd edir ki, Avropa Komissiyası israrla bu tələbləri Azərbaycan hökumətinin qarşısında qaldıracaq. Beləliklə, Avropa Komissiyası ilə Avropa Parlamentinin arasında bir konsensus yaranır və bu konsensus ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti ilə artıq sərt dillə danışsınlar. İndi elə bir qətnamə qəbul ediblər ki, açıqı Avropa Komissiyası özü də parlamentdə özünü çətinə salıb. Azərbaycan hakimiyyəti geri çəkilməsə, onlar üçün də manevr imkanı qalmır ki, onlar sanksiyalara getməlidirlər. Və artıq o sanksiyaların ayaq səsləridir ki, fikir verin, Avropa Parlamenti tələb eləyir Avropa Komissiyasından ki, Azərbaycandan qaz asıldığına son qoyur. Alternativ mənbələr tapın. Bu nə deməkdir? Deməli, Azərbaycandan qaz almaqdan imtina oluna bilər, hələlik bu qərar yoxdur. Hərçənd ki, Azərbaycanın qaz sektoruna artıq sanksiya qoyulub. Bilirsiniz bu necə sanksiyadır? Elan olunmuyor. Bunun adı sanksiya deyil. Amma Azərbaycanın böyük ümidi var idi ki, belə deyək də, Xəzərin o dərin qatlarından, yeni yataqlardan böyük miqdarda qaz çıxarılacaq. Azərbaycan qaz hasilatını artıracaq. Hamımız bilir ya, neft hasilatı sürətlə düşür aşağı. Deməli, Azərbaycan büdcəsində o neftin hasilatının azalması nəticəsində yaranmış defisiti böyük miqdarda qazı Avropaya çıxarmaqla qabağa alınacaq. Amma nə oldu? Avropa Birliyi uzun müddətli müqavilə imzalamadı Azərbaycanın. Yəni, bunun özü əslində müəyyən mənada sanksiyadır. Yəni, Azərbaycanla, gələcəklə bağlı uzun müddətli qaz müqaviləsindən Avropa İttifaqı artıq imtina edib. Beləliklə, Azərbaycan hökumətinin gələcəklə bağlı o planları qismən suya düşür. Çünki Azərbaycan hökumətinin planlarında var idi ki, 2030-cu ilə qədər Azərbaycanda qaz hasilatı 49 milyard kub metrə çatdırılsın. İndiki 37 milyardda. Amma indi onun həyata keçirilməsi üçün nə sərmayə var, nə alıcı var, nə kapital qoyan var. Beləliklə, artıq Azərbaycan qazına qarşı Avropadan dolayı sanksiya gəlib, yəni daha böyük miqdarda olacaq qaz satışının qabağı alınıb. Amma indi Avropa Komissiyasına tapşırıq verilib ki, indi aldığının da əvəzini tap. Alternativ mənbələr tap. Çox güman ki, Azərbaycan hakimiyyəti ilə bizim yollarımız ayrılacaq və onların heç qazını da alası olmayacaq. Görürsünüzmü? Azərbaycan hakimiyyəti öz düşünülməmiş siyasəti ilə bizi hara gətirib çıxardı? Yeri gəlmişcən, qətnamədə bir sıra başqa maraqlı məqamlar da var. Biri ondan ibarətdir ki, məsələn, qətnamədə Azərbaycan hakimiyyətinin bizim burada çox vaxt ciddiyə almadığımız o yeni Kaledoniya ilə bağlı avantürasına sərt münasibət var.
Avropa parlamenti Fransa'ya sahip çıkıp, başka türlü necə ola bilərdi? Mən burada neçə dəfə demişəm ki, insanlar kimi dövlətlər də öz çəki dərəcəsində olan dövlətlərlə uğraşmalıdırlar. Axı, aydın məsələdir ki, Avropa İttifaqı Fransa yoxsa Azərbaycan seçimində bütövlükdə Fransanı müdafiə edəcək. Yəni, sənin Fransa ilə apardığın dırnaqarası mübarizə çevriləcək bütövlükdə Avropa ilə aparılan mübarizəyə. Və nəticədə bizim orada hansısa bir uğur qazanma şansımız yoxdur. Və nəhayət, Fransa nə eləyibsə, o artıq keçmişdə qalır. Fransa indi heç nə eləmir ki? Fransa indi hal-hazırda səsini qoşub bütün dünya birliyinə deyir ki, Azərbaycanla Ermənistan ərazi bütövlüyü şərti ilə bir-birinin ərazilərini tanımaq şərti ilə, yəni Qarabağda Azərbaycanın ayrılmaz parçasıdır şərti ilə sülh imzalasınlar, qutarsın bu söhbət. Bəs indi nəyin davasını edir Azərbaycan hakimiyyəti? Hə, keçmişdə, məsələn, 2-ci Qarabağ savaşı zamanı Fransa parlamentində Azərbaycan əleyhinə, Qarabağla bağlı separatizmi dəstəkləyən qətnamələr qəbul edildi. Yaxşı, o qaldı keçmişdə, o qətnamələr qəbul ediləndə, bax, biz də deyirdik ki, fikir verməyin. Bax, mən Əli Kərimli çıxış eləyib demişdim ki, bütün o xarici təzyiqlərə fikir verməyin, axıra qədər Qarabağı təmizləyin silahlılardan, ordudan və biz durmuşuq arxanızda. Amma bu oldu keçdi, heç kim də mani olmadı. Heç kim mani olmadı, baxın. Bu yaxınlarda Ermənistan parlamentinin spikeri, Simonyan açıqlama verdi. Dedi, biz 2-ci Qarabağ savaşında çox məyus olduq. Çünki dünyadan gözlədiyimiz dəstəyi almadıq. Baxın, sizi aldadırlar ki, bütün dünya ermənipərəstdir. Yaxşı, biz o savaş apardığımız zamanlarda niyə indiki baskı yox idi bizə? Bax, soruşuram mən, düşünün bunu. Hər kəs bunu düşünsün. Birbaşa o savaşı apardığımız zamanlarda indiki baskı yox idi Azərbaycana. Deməli, indiki baskının səbəbi İki şeylə bağlıdır. Azərbaycanda misli görünməmiş repressiyalar, 2 ilin ərzində 3 dəfə siyasi məhbusların sayının artması, artıq dünyanın ən repressiv ölkəsində Azərbaycanın çevrilmə ərəfəsində olması, cəmi bizim kimi 5-6 ölkə qalıb dünyada. Və həmin bu Ermənistanla sülh sazişinin ləngiməsi. Bunlar olmasaydı, indi bu söhbətlər hamısı bitmişdi. İndi qayıdıram Avropa Parlamentinin Yeni Kaledoniya ilə bağlı mövqeyinə. Çox sərt şəkildə Azərbaycan hakimiyyətindən tələb olunur ki, bu avanturaya son qoyulsun və yer gəlmişkən. Bildiniz nə o avanturada nə ilə qutardı? Yeni Kaledoniya parlamentinə spiker seçildi və elan elədi ki, Azərbaycanla imzalanmış o saziş qeyri-qanunudur. Ləğv elədi onu. Bu qədər pul qoymuşdular, başıdan bu qədər görüşlər keçirmişdilər. Sizin, Azərbaycan xalqının boğazından kəsib, deməli, oradakı o separatçılara pullar verilmişdi. Hamısı nəticəsi oldu sıfır. Təkcə ona görə yox ki, Fransa bunun nəticələrini tanımadı, Avropa İttifaqı üstümüzə gəldi buna görə. Ən əsas ona görə ki, hətta Yeni Kaledoniya özü əməkdaşlıqdan imtina elədi Azərbaycan hakimiyyəti ilə. Rəsmən imtina elədi. Orada qoyulan pullar da batdı. Amma Avropa Parlamentinin qətnaməsinə bu avantura düşdü. Və beləliklə, Avropa bir bütövlük nümayiş etdirdi Azərbaycan hakimiyyətinin şəxsən İlham Əliyevin apardığı bu avanturist siyasətə qarşı. Və Azərbaycan hakimiyyətindən tələb olunur ki, beynəlxalq hüquqa hörmət eləməlisən sən. Beləliklə, əziz həmvətənlər, məlumunuz olsun ki, Azərbaycan hakimiyyətinin o tərifli, burada da mən xatırlayıram ki, son bir neçə ilə qədər demokratik düşərgədən, demək, nələrinsə müqabilində susturulmuş, sındırılmış, mövqeyi dəyişdirilmiş, dünənə qədər bizim ziyalı kimi tanıdığımız adamlar mövqeyini dəyişib transfer eləyəndə hökumət düşərgəsinə, ailə hakimiyyətinə tərəf keçəndə bəhanə onu eləyərdilər ki, Azərbaycan hökumətinin daxili siyasəti ilə işimiz yoxdur, amma xarici siyasəti mükəmməldir. Budur həmin xarici siyasət. Baxın, indi heç birinin səsi çıxmır. Çıxsınlar, bu mükəmməl xarici siyasətdən danışsınlar ki, indi bütün dünyanı Azərbaycana qarşı birləşdiriblər və Azərbaycan hakimiyyəti öz səhvlərinə görə indi çox sərt sanksiyaların bir addımlığına gəlib çatıb.